Aniya ilə çıxmışıq küçələrə rolik çəkməyə. Yeni dublajlarımız olacaq. Aniya qrim olunub. Saçları yığılıb baxmayaraq külək dağıdır. Ona görə də... Sağ olay, qanış qala. Az yaxşı. Gəlin, gəlin dalımcan, gəlin. Əmlərə bir əli ilə, əmlərə bir əli. Soruq, çitir, dem, bıla, vayna. Qarsaq, uje, bıla, sarsaq. Vam, privet. Vam, privet, pirnüsü. TikTok, spam, bıla. Komentarini zabıla. Əgər onu tutdular, apardılar. Əgər sıranış apardılar, kişi. Yeri. Bu niyə tərs tutunsan, sarkisiyandı, hə, əş. O gün Əhmətdə getmişəm bir restoran var, Balqabaq restoranı. Getdim, oxdum, orada bir abid eləyəm. Nəsə abid elədim, dedim, zakat verdim, dedim, gətirin, götürün. Nəsə, yedim xudur-mudur şeylərdən o qədər, axırda şot elədi 70 manat. Durdum, qəşək şotu bağladım, qəşək kişi-kişi çıxdım çölə. İnanırsın, çöldə istəyən şıxı 40 qəpik verincə canım çıxdı, bak, belə, özümə. İçmişəm çaxır, gözlərim axır. Mən baxan Aniyaya, gör kimlər baxır. Ay, doy, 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 can.